Festival 5 kanalına hoş gelmişsiniz. Bugün Şahbuzdakı, yəni Naxçıvandakı evimizi sizə göstərəcəyik. Daha doğrusu Şahbuzdakı. Şahbuzlu Naxçıvan sizə göstərdik ki, yəni belədir də. Samolyotla gəldik, aeroporta getdik. İndi isə evimizdəki nə qədər otaq var, hamısını göstərəcəyik. Gəlin baxaq, görək nə qədər otaq var. Bir 5 otaq var, baxaq. Bu spalni kimi bir otaqdır. Bu zal oxşar bir şeydir. Yəni bir şey dərkən elə zaldır. Get. Qutamlar. Kruşkalar. Bura podval oxşar bir yerdir. Buranı da baxaq. Bu nədir deyənlər? Niyə yeri açıb deyənlər? Yekə bir podvalımız var. Yorum yapanlara. Like, abunə olub, istək göndərənlərə ki, biz buranı görmək istəyirik, podvalda nə var? Təbii ki, o videonu da sizin üçün məmnuniyyətlə çəkirəm. Qaçdıq. Baxaq, bu da bir spalniyə oxşar bir otaqdır. Kitabxanaya oxşar bir şeydir. Burada da iki kravat var. Bu bizim çamadanımız, ventilyator, xalçalar, platyalar. Burada da uşaqlıq şəkilləri, şəkildir. Burada kitablarla dolu bir yerdir. Həqiqətən də istəyərəm bu kitabların hamısını oxumaq. Sulu boyamız var, sulu boya. Plastinimiz var, karandaşımız, albomumuz, hamısı burada qalıb. Siz istədiyisə mən onları çəkib. YouTube-a qoyaram onlarla videomu. Buranı da zaten gördünüz. Burada da çərçivələrimiz var. Keçdi. Hop. Buradakı bildiyimiz kimi koridordur. Bəli. İndi isə keçək otağa. Paris TV 5 kanalına like qoyub, abunə, subscribe tıxlamağınız xahiş olunur. Öpürəm sizi, sağ olun.